Hər kəs bir gün öləcək. Bu həqiqəti hamı qəbul edir. Bəs biz öləndən sonra bədənimizlə nə baş verir? Biraz tükürpədici olsa da, bu məlumatları diqqətinizə çatdırıram. İnsan öləndən 30 dəqiqə sonra bədəndə heç bir refleks qalmır. Əzələlər boşaldığına görə ağız və göz qapaqları açıq qalır. Sidik və sperma axıntısı baş verir. Ölüm anından sonra cəsəd hər saatda orta hesabla 1 dərəcə soyuyur. Kök insanların daxili orqanları daha gec soyuyur. Uşaqların və zəiflərin bədəni isə daha tez. Ürək fəaliyyətini dayandırdıqdan qan dövranı kəsilir. Bir neçə saatdan sonra qan bədəndə qırmızı və bənövşəyi rəng qarışığına çevrilir. Ölüm baş verdiyindən dərhal sonra oksigen sürətlə tükənər və beyin fəaliyyəti birdən-birə yüksələr. Beynin fəaliyyəti daha bir neçə dəqiqə davam edə bilsə də, bədənin fərqli funksiyalarını təşkil edən hormonları verməyi kəsilir. Ölümdən 10 saat sonra bədən sərtləşir. Ölüm adrenalin zamanı baş veribsə, bədən elə həmin anda bərkiməyə başlayır. Müharibədə ölən insanların vurulduqları formada qalmaları bu səbəbdən baş verir. Ölən insanların dərisi çəkildiyi üçün çürümə zamanı dırnaqlar önə tərəf gəlir. Buna görə insanlar düşünür ki, dırnaqlar uzanır. Bədən ölən kimi bütün funksiyalarını itirdiyi üçün saç və dırnaq da uzana bilməz. Ölümdən 24 saat sonra bədən çürüməyə başlayır. Tənəffüsün dayanması bakteriyalar üçün işarə olur və onlar işə başlayırlar. İlk çürüyən orqanlar isə göz, beyin, mədə və bağırsaqlar olur. Ən gec çürüyən hissələr isə ürək, böyrək və qadınların uşaqlığıdır. İlk çürüyən yer olan mədə və bağırsaqlarda bakteriyalar çox olduğu üçün qaz yaranır. Bu qaz da qarın bölgəsinin şişməsinə səbəb olur. Qəbirdən gələn səslər çürümə prosesinin nəticəsidir. Gündən günə şişən qarın partlayır və sinə çökür. Bu hadisə məzardan eşidiləcək qədər güclü səsə malik olur. Amin turşularının parçalanması nəticəsində pis qoxu, leş böcəkləri və həşəratları özünə çəkir. Həşəratlar qısa müddətdə yumurtalarını çürüyən cəsədə buraxırlar. Yetişən sürfələr, böcəklər bədəni yeməyə başlayır. Qurdlar bir neçə həftə içində bədən toxumasının 60%-ni məhv edir.